Əməkdar artist Nüşabəl Əsgərlinin qızı Nigarın bugün toyudur. Toy şəhər restoranlarından birində keçiriləcək. Qeyd edək ki, Nigar Türkiyə vətəndaşı Doğanla ailə qurub. Cütlüyün toyu pandemiyaya görə ötən il Türkiyədə baş tutub. Nigar diasporla iş üzrə Dövlət Komitəsində çalışırdı. O, 2019-cu ilin dekabrında Doğanla nişanlanıb. Ucar rayon polis şöbəsinin əməkdaşlarının karantin rejimi qaydalarının təmin edilməsi məqsədilə keçirdikləri tədbirlər nəticəsində Alpot, Müsüslü, Məlikballı, Təzə Şilyan, Yuxarı Şilyan və Qaracalı kəndlərində yerləşən 8 fərdi yaşayış evində keçirilən toy məclislərində pandemiya tələblərinin pozulduğu və normadan artıq qonağın iştirak etdiyi aşkarlanıb. Qayda pozuntularına yol vermiş ev sahibləri ilə mövcud qaydalar haqqında izah edici söhbətlər aparılıb. Qeyd edilir ki, onlar inzibati qaydada məsuliyyətə cəlb olunublar.